gəlin. Bizim işimizlə məşğul olun, bizə kompensasiya verin. Bugün Savetski sakinləri Yasamal rayon icra hakimiyyəti önündə etiraz aksiyası keçirib. Şikayətçilərin önünə çıxan icra hakimiyyəti nümayəndəsi etiraz edənlərə yaxınlıqdakı parkda toplaşaraq icra başçısının cavabını gözləməyi məsləhət görüb. Onlarımız bir də olan bütün Azərbaycandakı bəzi insanları çox incidirlər. Prezidentin adına ləkə gətirirlər həmin bu məmurlarımız. Çünki bizim Sovetskidə olan söhbətlərimiz bizim artıq videolarımız da var. Bizi nə vəziyyətdə analarımızı, bacılarımızı, yaşlılarımızı nə vəziyyətdə qolundan, qıçından tutub sürüyüblər. Biz erməniləri qınırıyıqsa, amma biz özümüzə olunan bətər bir şey olmuşdur. Mən çox rica edirəm ki, bizim prezidentimiz bizim səsimizi eşitsin. Biz onun arxasındayıq. Amma biz də onu istəyirik ki, bizim arxamızda olsun. Həmin bu məmurlar, hansılar ki, həqiqətən də bizə zülüm elədilər. Bu millətə zülüm elədilər. Hörmətli prezidentimiz, mən bilirəm ki, siz bunlarla məşğul olacaqsınız və bunlar öz cəzalarını alacaqlar. Əsasən də Cavanşir müəllim, bu qoydu millətin hamısını Cavanşir müəllim elə sözlərlə yola salırdı ki, elə bilin ki, bizim borcumuz var. İndi kompensasiya tələbimiz budur ki, biz hörmətli prezidentimizdən kompensasiyası, çünki bizə kvadratı 1500 manatdan pul verildi. 1500 manatdan da şəhərin göbeyində olan bir yerdə biz ev ala bilərik. Niyə görə mənim Azərbaycanım, niyə görə mənim Bakılılarım, niyə görə hamısı getməlidir uzağa? Biri Suraxanıda, biri Balaxanıda, biri Sumqayıtda. Niyə ki, şəhərdə olan insanlar hərəsi bir dəriyə gedir. Sizdən rica edirəm, hörmətli prezident, bizim işimizlə məşğul olun, bizə kompensasiya verin. Nə qədər? Sizin kvadratınız azdır mı? Çox, burada az kvadratı olanlar da olub, çox kvadratı olanlar da olub. Çünki daha öncə də 1500 manat verir kvadratı. Amma daha öncə də 1500-dən verəndə devalivasiya söhbəti yox idi. Amma bugün devalivasiya söhbəti var və devalivasiya söhbətinə görə də biz 1500 manatdan ancaq Sumqayıtda, Yasamalda hələ tapsaq böyük şeydir. Yəni bu dərəcədədir. Qiymətləri də hamı gözəl bilir. Sizdən rica edirəm, bizim işimizə baxsınlar. Hətta bizim baba torpaqlarımızın, mənim özümün 6.8 torpağım var idi. Burada elə cəmaatlar vardı ki, onların da torpaqları vardı. Bizə dedilər, torpaq hökumətindir. Necə hökumətimizin ola bilər ki, bu, mən gözümü açmamış, mənim babam gözümü açmamış o torpaqda olub. O torpağın pulunu ödəmişik, hamımız bircə-bircə. O torpağımızın pulunu bizə vermədilər. Cavanşir müəllim heç də mənim özümə dedi ki, 65 minlə sənə verəcəyəm sodunu, get sənət elə. Bu 1870-ci ildə alınan torpaqdır. Necə sənindir? Sənindir? Bu divardan o divara ömrü boyu torpaq pulu da vermişik, ev pulu da vermişik. Niyə onu özəlləşdirir özü üçün? Niyə? Harada görsənib bu? Cavanşirdi, İbrahimdi, ney İbrahim? 45 yaşında olanlarım var. Siz kimdir İbrahim? Burada evlər balacaydı. İndi verdik pulla beş. Sənət. Hər ikisi subaydı. Çox subaydı. Necə? Estağfurullah. Bir saat sonra sakinlər polisin müşahidi ilə icra hakimiyyətinin aktzalında Yasamal rayon icra başçısı Elşad Həsənovla görüşüblər, amma bu görüşdə səslənilən fikirlər və verilən vədlər heç də sakinləri qane etməyib. Heç inşaat oldum Allah'ımla, gör Allah görür. Mən də atasın. Yayılan məlumatlar, kompensasiya barədə şayədir. Mən qarış yürütürmə, afrik mülumatı. Heç bir vətəndaşa indiyə qədər evin sökülmüş, pulu verilmiş insanlara mən rəqəmi sizdən eşitmişəm. 500 manat kvadratına əlavə kompensasiya hal-hazıra dək bir vətəndaşa da olsun verilmir. Lakin yenə də təkrar edirəm. Sizin müraciətinizə əsasən 4-cü gün ilk səhər qəbulum oldu. Sizi dinlədim. Bugün də hər birimiz gəlmişsiniz icra hikmətinin ad salını. Yenə də müraciət edirsiniz. Hanım mənə yaxınlaşdı. Dedi ki, artıq 350 nəfərin imzası ilə ərizə var. Mən ərizəni artıq işlər
5. gündən başlayıb. Artıq bizim müvafiq orqanlarına danışıqlarımız başlayıb. Mən yenə də təkrar edirəm istəyirəm. Sizin müraciətinizi biz gəldik ki, hamı dedi ki, hazırlayacaqsınız, imzalarınız mı? İcra hakimiyyətlə. İcra hakimiyyətlə. Özünüz müəyyənləşdirir. 1, 2, 5 nümayəndəmiz. O qədər insan yox. Təqdim edir və mən sizə söz verirəm ki, bu iş başlayacaq, bu işlə əlaqədər artıq danışırlar. Gedin və bu işlə bağlı yəqin ki, müsbət bir qərar verəcək. Allah sizin üzrünüzü tanımı sağ olasın. Aksiya zamanı diqqətimizi çəkən məqamlardan biri də vətəndaşlardan birinin pul toplaması oldu. Xanımdan nə baş verdiyini soruşanda cavabı bu oldu ki, Kanal 24 adlı internet televiziyası problemimizi işıqlandırmaq üçün bizdən 100 manat pul istəyib. Biz də pulu yığıb hazır etmişik. Ancaq ortada nə operator var, nə də ki, jurnalist. 25 dəqiqə. Bax, kanalı budur, Allah. Mən sən Allah. Haradadır bu nömrəsi, abala? Deyəndə, budur da, bunun nömrəsi necə gedir? Ha, deyəndə, işte. Bu da nömrə. Mən onunla özüm əlaqə saxlamışam, WhatsApp nömrəm yazılışı var. Dedi ki, qiymətini bilirsiniz. Dedim, nə qədər? Dedi, 100 manat çəkilişə görə. Dedim, buyurun, gəlin, pulu da yığmışıq. Ha. Sizlə danışan adamın adını bilirsiniz? Ha, həmin nömrədən sizə. Həmin nömrədən. Bayaqdan da, bu da Qasım dayıyə vermişəm pulu. Bayaqdan da neçə dəfə, bax, özünüz görürsünüz, neçə dəfə zəng eləmişəm o nömrəyə. Görürsünüz? Deyir ki, nümayəndəni göndərmişəm, nümayəndəni göndərmiş. Salam, sizi bugün. Bu da dünəndə. Qiymət olan yeri zəhmət olmaz. Burada yazmayın. Sözlə deyim. Mən anladımıram ki, sözlə. Təşəkkür edirəm, xanım. Çox sağ olun. Sağ olun.